Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin erməni və azərbaycanlı əhalisi yalnız Azərbaycan torpaqları işğaldan azad edildikdən sonra Azərbaycan sərhədləri daxilində birgə sülh şəraitində yaşaya bilərlər. Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun Yerevanda keçirilən mətbuat konfransı zamanı Ermənistan-Azərbaycan münaqişəsi ilə bağlı səsləndirdiyi fikirlərə münasibət bildirərkən belə deyib. Bildirib ki, ölkəmizin Dağlıq Qarabağ bölgəsinin azərbaycanlı Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı təklif olunan hər hansı planın tərkib hissəsini təşkil edir. Əlbəttə ki, ölkəmizin Dağlıq Qarabağ bölgəsinin azərbaycanlı icması Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı təklif olunan hər hansı planın tərkib hissəsini təşkil edir. Hər zaman qeyd etdiyimiz kimi bir daha vurğulamaq istərdim ki, yalnız bu bölgədən didərgin salınmış azərbaycanlılarının Dağlıq Qarabağda öz evlərinə geri qayıtması münaqişənin Azərbaycan Respublikasının sərhədləri daxilində bölgənin hər iki, yəni azərbaycanlı və erməni icmalarının sülh və təhlükəsizlik şəraitində birgə yaşamasını nəzərdə tutan yüksək səviyyəli özünü idarə etmə statusu əsasında həlli üçün real imkanlar aça bilər. Bunun üçün isə ilk növbədə münaqişənin həlli ilə bağlı substantiv danışıqlar aparılmalı və Ermənistanın işğalçı qüvvələri Azərbaycanın Dağlıq Qarabağ və ətraf 7 rayonundan çıxmalıdır. Milli Məclisin sədri müavini, Parlamentin Müdafiə Təhlükəsizliyi və Korrupsiya ilə Mübarizə Komitəsinin sədri Ziyafət Əsgərov da Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun açıqlamasına münasibət bildirib. Qeyd edib ki, Azərbaycan ərazisində ikinci erməni dövlətinin yaradılması mümkün deyil. Əlbəttə, dəfələrlə bəyan etmişik ki, bu məsələ Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll olunmalıdır. Azərbaycanın ərazi bütövlüyü çərçivəsi danışıqlar predmeti deyil. Yəni, Dağlıq Qarabağ deyilən bir ərazi Azərbaycanın əzəli qədim Azərbaycan torpağıdır və burada heç bir başqa söhbət ola bilməz. Hansı danışıqlarda getsə, bu ətrafda getməlidir. Biz əlbəttə, Azərbaycan ərazisi daxilində ermənilərə bunu dəfələrlə bəyan etmişik. Öz müqəddərətini təyin etmək hüququ verə bilərik. Yalnız Azərbaycanın ərazisi daxilində, ərazi çərçivəsi daxilində. Amma hesab edirik ki, Azərbaycan əraziləri hesabına ikinci erməni dövləti yaradılmasına biz yol verə bilmərik. Azərbaycanın ərazi daxilində muxtar respublika statusunda adını nə qoyurlar qoysunlar, fərqi yoxdur. İndi o danışıqlar prosesində müəyyən etmək olar. Amma Azərbaycanın ərazi çərçivəsində, bəli, hesab edirəm ki, onlara hansısa muxtariyyət verməkdən söhbət gedə bilər. Beynəlxalq sənədlərdə qondarma Dağlıq Qarabağ xalqından söhbət getmir. Qəbul edilmiş beynəlxalq hüquq sənədlərində bu ifadə mövcud deyil. Beynəlxalq münasibətlərin təhlili mərkəzin sədri Fəriz Şəfiyev, Sergey Lavrovun Yerevanda səsləndirdiyi fikirlərə münasibət bildirərkən belə deyib. O münaqişənin həlli ilə bağlı baza sənədlərini, xüsusilə ATƏT-in 1992-ci il martın 24-də Helsinki-də qəbul etdiyi qərarı və Minsk konfransında vurğulanan vacib məqamı xatırladı. Vacib məqam olaraq qeyd edilir ki, konfrans iştirakçıları olan ölkələrlə məsləhətləşmələr aparıldıqdan sonra konfrans sədri tərəfindən Dağlıq Qarabağın seçilmiş və digər nümayəndələri maraqlı tərəf kimi konfransı dəvət olunacaq. Münaqişədə tərəf ölkələr Ermənistan və Azərbaycandır. O ki, qaldı Dağlıq Qarabağın seçilmiş və digər nümayəndələrinə, bu halda onlar regionun azərbaycanlı və erməni icmasıdır. Onlar irəliləyiş olacağı təqdirdə danışıqlar prosesinə cəlb oluna bilərlər. Lakin təəssüf ki, hazırda bu irəliləyiş müşahidə edilmir. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov tərəfindən səsləndirilən erməni tərəfinin uğursuz cəhdləri və xüsusilə Ermənistan baş naziri Nikol Paşinyanın bu ilin martında danışıqlar formatını dəyişmək ilə bağlı açıqlamaları ilə uzlaşan fikirləri vasitəçilik missiyasının və Rusiyada daxil olmaqla ATƏT-in Minsk qrupunun həmsədrlərinin son bəyanatının ruhuna uyğun gəlmir. Fəriz Şəfiyev xatırladıb ki, BMT Təhlükəsizlik Şurasının 1993-cü ildən qəbul etdiyi və hüquqi öhdəlik daşıyan 4 qətnaməsinə əsasən Dağlıq Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir. 2015-ci ildə Avropa İnsan Hüquqları Məhkəməsində Şıraqovlar Ermənistan hökumətinə qarşı işi çərçivəsində qəbul olmuş qərarda qeyd olunur ki, Ermənistan Dağlıq Qarabağ və ətraf rayonlar üzərinə nəzarəti həyata keçirir. Xatırladaq ki, ötən gün Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Yerevanda mətbuat konfransı zamanı bildirib ki, münaqişənin həlli dırnaqarası Dağlıq Qarabağ xalqının iştirakı olmadan mümkün deyil.